Bir ana ah çəkdi Macaristanla şahit balasının dodağı yandı. Nişan üzüğünü diddi qəlfələr, soğunun bəl gəlin otağı yandı. Başda örpək soldu barmaqdaxına, mərmilər ot töktü Azərbaycana. Min talı dağacı boyandı qana, min köhlü çınarın budağı yandı. Çöpəcə qarandı söçdü elə bil, göl göl gözlərindən töktü elə bil. Dəli dağ bayatı səkdi elə bil, savalan göynədi şax dağı yandı. İllədi yurt yerim, illədi obam. Söndü şam sırağım, söndü min sobam. Əlası göylərə yalvardı babam, otdum nənəmi yatağı yandı. Alqaydan dünya başına dardı, qüssə məni parsələdi, qəm yardı. Analar yansaydı, dözmək olardı. Yandı, Azərbaycan torpağı yandı. Yandı, Azərbaycan torpağı yandı.